Deməli, dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Sizə bir dənə mənzərəsi gözəl. Bax, bir dənə buna bax. Masazır dairəsi, icra hakimiyyəti, prospektin kənarında. Dövlət ipotekasına tam olaraq yararlı. Və buradan dur bax da, hər yerə bax. Villalara bax, nə bilim. Bir nömrəli məktəbi göstər zəhmət olmasa. Bir nömrəli məktəbə bax. Yəni hər şey sənin əlinin altındadır. 1 nömrəli, 3 nömrəli, 2 nömrəli, 9 nömrəli nə istəyirsən. Avtobus binanın qarşısından keçir. Bir dənə də məşhur yer var, Zakuska. O da aşağıdadır. Dincəlin, istirahət eləyin. Qardaşı sizə super bir dənə ev tapıb. Düzdür, qiyməti yadımdan çıxıb, amma deyəcəm video sırasında tapıb deyərəm. Evin əsas giriş hissəsi buradan başlayır. Bax, geniş bir dənə giriş hissəsi var. Tam təmir, hazır köçəş. Hamam ayaqyolları ayrı-ayrıdır. Göstər bir dənə zəhmət olmasa. Aksesuarlarla təchiz olunub, tam təmir köç yaşadır. Hətta içərisində jacuzzi kimi mövcuddur. Nə axtarsan hamısı var da. Deməli, başlayaq evin qonaq otağından. Bax, geniş qonaq otağı, kondisioneridir, kombisidir, mətbəx mebelidir, lüstrü, pərdəsi, hər şey qaydasındadır. TV-stendin yeri tam olaraq hazırdır. Bunu göstərim. Bax, bura isti döşəmədir. Mətbəx hissəsi buradır. Gördünüz? Qəşəng işıq düşür. Elə proyekt veriblər ki, mətbəxə də pəncərə düşür. Plus da ki, bax, görsən buradan. Get bir dənə zəhmət olmasa göstər. Balkonudur. Nə ad bu elə onu? Balkonudur. Balkonu qaydasındadır. Balkonunda kombisi quraşdırılıb, pəncərənin uzaması, paltar sərmək üçün burada yeri var. Tam təmirli 3 otaq. Hazır köç yaşa vəziyyət. Burada yerləşir evin uşaq yatağı otağı. Göstər. Ora fortska qoyublar, görürsüz. Kombisi, radiatorları hamısı hazır. Bir dənə də burada valideynin otağıdır. Bax belə geniş, səliqəli. Onun da özünün kondisioneri var. Lüstrü, pərdəsi, kondisioneri. Buna bax, gəl. Qardaş, ürəyin sıxıldı o birisi balkondan. Gəl bu balkona. Görürsən, o buradan da açırsan qardaş. Düz yol.